YouTube kanalımıza abone olun. Bakıda və Abşeron yarımadasında sabah havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən mülayim şimal qərb küləyi, gündüz cənub qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-5, gündüz 8-11. Bakıda gecə 3-5, gündüz 9-11 dərəcə isti olacaq.